Bakının Suraxanı rayonu ərazisində yol nəqliyyat qəzası baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, nəticədə vətəndaş avtomobildə sıxlı vəziyyətdə qalıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri cəlb edilib. Əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olunub ki, Kia Rio markalı minik avtomobilin idarəetməni itirərək dəmir arakəsmələrə çırpılması nəticəsində yol qəza hadisəsi baş verib və sürücü deformasiyaya uğramış avtomobildə sıxlı vəziyyətdə qalıb. Xilas edicilər xüsusi vasitələrin köməyi ilə avtomobildə sıxlı vəziyyətdə qalan sürücü 2001-ci il təvəllüdlü Cabbarov Laçın Aqil oğlunu xilas edərək təcili tibbi yardım briqadasına təhvil veriblər. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən tədqiqat aparılır. Başla bir daha koş, bak dur.